Göyçayda şəhid Ömərli Kənan İlxan oğlunun anım günü keçirilib. Kənan Ömərli 1999-cu il martın 8-də Göyçay rayonu Cəyirli kəndində anadan olub. Azərbaycan ordusunun əskəri olan Kənan Ömərli 2020-ci il sentyabrın 27-də Azərbaycan silahlı qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində savaşıb. Kənan Ömərli oktyabrın 6-da şəhid olub. Göyçay rayonunda dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Kənan Ömərli ölümündən sonra vətən uğrunda Ağdamın azad olunmasına görə medalları və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Allah rəhmət eləsin. Etibar Bəşirov, Göyçay naminə.